şəkildə bildirdi ki, onun həbsi siyasi fəaliyyətlə bağlıdır. Məhkəmə deyildiyi kimi istər onun ittiham olunan maddə ilə bağlı hansı bir sübut təqdim etməyib. Sadəcə A4 kağıza nələrsə yazılıb. Orada elə doğru bir adını dəyişib, başqa digərinin adını yazmaqla təxmin ittiham vermək olar. Mən bir məsələ xüsusi qeyd eləmək istəyirəm ki, orada proses əsaslar ki, həbsin seçilməsi ilə bağlı cinayət təqibini həyata keçirən orqanlardan qaçıb gizlənə bilər, mane olur və s. Bununla bağlı isə bu Bakı Apellyasiya Məhkəməsinin təxminən çəpini 2 il bundan qabaq eləcə də Ali Məhkəmənin həm qərarı qüvvədə saxlayan qərarı var ki, orada göstərilən şərti məhkum edilir. Məsələn, orada da qoyulan şərtlərdən biri çağırışlara vaxtı-vaxtına gəlmək, prosesin digər işlərə mane olmamaqdır. Bu hallar heç bir halda pozulmuyor. Bu hallar həmin qərar qüvvədə olduğu halda həm eyni əsaslara məhkəmə müraciət etmək sadəcə absurddur. Sadəcə istər birinci instansiya məhkəməsinin, istərsə apellyasiya məhkəməsinin yuxarı instansiya, ali məhkəmənin qərarına hörmətsizliyidir. Bu da Azərbaycan məhkəmə sisteminin adi şeylərdir. Deyim ki, yeni başqa elə hər dəfə siyasi məhbuslarla bağlı verilmiş müsahibədə sadəcə adları dəyişib vermək olar, heç nə dəyişməyəcək. Məhkəmə öz qaydasını tamamilə davam edir. Həbsin məqsədini adlandırırlar. Siyasi fəaliyyətini onlar, onlar təbii ki, dərduzluq iddiam edirlər. Doğru və üzrə siyasi fəaliyyət ilə bağlı. Xeyr, yox, o gətirilməməli. Yəni, Nəhmət bəy qeyd elədi, çox qəribədir ki, kişinin gülməli tərəfi ondan ibarət ki, birinci instansiya məhkəməsi qərarına əsaslanırarkən qeyd edir ki, Tofiq bəyim bundan sonra cinayət törətmə ehtimalını nəzərə alaraq həbs qətimkən tədbir seçirlər. Sanki preventiv addım atıblar. Bir də ki, bir şey dedim ki, Tofiq bəy məhkəməyə gələn zaman biraz əsəbi idi. Əsəbi olması səbəbi ondan ibarət idi ki, onun səhətlərini, tendensiyalini işçiləri məhz məhkəmə binasında müsadirə ediblər. Özünün apardığı qeydlərlə bağlı, ondan bağlı itirazını bildirdi. Yəni, məhkəmədə həmin sənədlərin gətirilməsini tələb elədik. Yəni, əlbəttə ki, gətirilmədilər. Yəni, onunla bağlı da müəyyən əsəbi vardı, etirazı vardı. Adi bir özü üçün apardığı qeydlər belə müsadə edirlər. Və bu kiçik bir detalldır ki, həbsin nə qədər siyasi sifarişli və eyni zamanda onun siyasi fəaliyyətindən əlaqədar olması sübut etsin. Yəni, heç bir əsas yoxdur. Yəni, burada yalandan gəlirik, yoxdurur, vəsadət veririk. Ancaq yazıb poz işlərdir. Yəni, görəcəyimiz bir şey yoxdur. Yəni, ümidlər Avropa mətbəsində qalır. Buradakı çox təəssüf olsun ki, çox uzun müddətdə baxılır işlər. Nəticədə də, belə deyək də, şəxsin fundamental hüquqlu azadlıqları poz olur. Yəni, tək bu tip işlərdə deyil. Adi işlərdə belə məhkəmələrin həbs qəti imkan tədbiri praktikası çox bərbad vəziyyətdədir. Çox bərbad vəziyyətdədir. Daha yaxşı olardı ki, mən dəfələrcə qeyd eləmişəm. Bunu bir dəfəli istintaqa qayıtarsın da canımız qutarsın. Köhnə cinayət prosedur məcəllələrdə necə idi? İstintaqa qayıtarsın da canımız qutarsın. Yəni burada bunun məhkəmə tərəfindən pasiv legitimləşməsinə nə əsas var? Adil bəy, saxlama şəraiti ilə bağlı? Saxlama şəraiti normaldır. Mən bildiyim qədər telefonlar ilə bağlı qadağalar da qoyulur. Bir də ki, özünə məhsus olan bəzi əşyalar var. Onun bugün biz istintaqdan götürəcəyik. Yəni, hansı ki, istintaq üzəri olmayan ailəsini təhvil edəcək. Saxlama şəraiti ilə normaldır. Amma bugünkü gündə burada saxlanılan zaman və o sənədlərin müsadirəsində etiraz etdi və o normal münasibət deyil. Yəni, şəxsin ən azı bir özünə aid qeydlər ola bilər. Ola bilsin ki, müdafiə deməyim, yəni müdafiədən söhbət gedə bilməz bizim məhkəmələrdə. Yəni, ola bilsin ki, nəsə qeydləri var, yəni vəkillərinə çatdıracaq bir şeylərdir. Və onun müsadirə olunması, yəni istənilən halda da onun hüquqlu azadlıqlarına müdaxilədir və həmin hal-hazırda onun apardığı qeydlər kağızın kimdə olması bəlli deyil. Və biz məhkəmədən çıxana qədər həmin qeydlər aparıldığı kağızlar ona təqdim olunmamışdır, qaytarılmamışdır. Apellyasiya məhkəməsi də bizi təəccübləndirmədi. Siyasi sifariş yerinə yetirilir. Tofiq Yaqublu məhz tənqidi çıxışlarına görə şərhinə həbs olunur. Tofiq Yaqublunun həbsi ilə bağlı siyasi sifariş ən yüksək səviyyədə verilir. Mənim şübhəm yoxdur ki, İlham Əliyev səviyyəsində bu həbsin göstərişi verilir. Ona görə də məhkəmələrin nə isə dəyişəcəyini gözləmək olmaz. Tofiq Yaqublunun həbsi Human Rights Watch-un dediyi kimi
Azərbaycandakı tənqidi səsləri susturmaq cəhdidir. Bir mənalı şəkildə bunu bilmək lazımdır ki, bu ölkənin ən prinsipial, ən açıq sözlü və ən dürüst adamlarından birini məhz dələduzluqda ittiham eləmək əslində bizim hamımızı bütövlükdə xalqı ələ salmaq cəhdidir. Necə yəni? Tofiq Yaqublu və dələduzluq. Tofiq Yaqublu bu millətin ən dürüst şəxslərindən biridir. Tofiq Yaqublu bu millət üçün canını qurban verməyə dəfələrlə hazır olmuş bir şəxsdir. Tofiq Yaqublu heç zaman qanundan kənar heç bir əməl törətməmiş bir insandır. Ona görə də Tofiq Yaqublunun həbsi bir mənalı şəkildə onun siyasi fəaliyyəti ilə bağlıdır. Biz Azərbaycan cəmiyyəti bilməliyik ki, Tofiq Yaqublunun həbsinin əsas məqsədi cəmiyyətdə qorxunu yaratmaqdır. Mən ona görə də sizin hələ də meydanda qalmış cəsur jurnalistlərin vasitəsilə xalqımıza çatdırmaq istəyirəm ki, Tofiq Yaqubluya hal-hazırda ən yaxşı dəstək Azərbaycandakı bu repressiya mühitinə baxmayaraq qorxunun cəmiyyətdə tam olaraq oturuşmasına imkan verməməkdir. Hamınız Tofiq Yaqublunun cəsur çıxışlarına təqdir edirdiniz. Onu bəyəndiyinizi ifadə edirdiniz. Belə davam etməsini istəyirdiniz. İndi istəyirsinizsə ki, Tofiq Yaqublu sağ salamat azadlığa çıxsın, yenidən o prinsipial çıxışlarını davam elətdirsin, o zaman Tofiq Yaqublunu hamılıqla dəstəkləməliyik. Bax, mən ərk eləyib Tofiq Yaqublunu sosial şəbəkələr üzərindən dəstəkləyən 10 minlərə müraciət edirəm. Bugün Tofiq Yaqublunun məhkəməsində nəyə görə yalnız uzun illərin müxalifətçiləri gəlməlidir? Axı Tofiq Yaqublu bu ölkədə fərq qoymadan hamını müdafiə edir. Siyasi mənsubiyyət fərqi qoymuyor. Nə bilim, başqa heç bir fərq qoymuyor. Tanıdığı, tanımadığı hər kəsi müdafiə edir. İndi Azərbaycan xalqının hamımızın borcu deyilmi Tofiq Yaqubluya sahib çıxaq? Bugün Tofiq Yaqubluya münasibət bizim başqa cəsur, mübariz siyasətçilərə, ictimai xadimlərə də bir mesajdır. Onlar görməlidirlər ki, bu millət Tofiq Yaqublu kimi cəsur övladına sahib çıxa bilir. Onu bağrına basır, onun arxasında dura bilir. Sağ olun, bura gələn adamlara mən təşəkkür edirəm. Amma gəlməyənlər də borcuz gəlsinlər. Tofiq Yaqubluya hansısa səbəbdən məhkəməyə gələ bilmirsən, heç olmasa sosial şəbəkələrdə bir gündə boşluq qoymadan hər gün Tofiq Yaqubluya və bütün siyasi məhbuslara azadlıq tələb eləmək lazımdır. Azərbaycan hakimiyyəti başa düşməlidir ki, Tofiq Yaqublunun həbsi və ona qədər ki, jurnalistlərin həbsi, Quba Dibadoğlunun həbsi, Xalq Cəbhəsinin 10 nəfər funksionerinin həbsi, başqa indiyə qədər o 254 nəfər ki, siyasi məhbus var, onların həbsi cəmiyyəti qorxudub sustura bilmir. Ancaq nə yaradır? Dünyada Azərbaycan hakimiyyətini rüsvay eləyir. Baxın, ABŞ Dövlət Departamentı nə dedi Tofiq Yaqublunun həbsi ilə bağlı? Bu qəbul edilməzdir. 10 gün ərzində 8 nəfər həbs eləyirsən. İndi 21-ci əsrdir. Bütün dünya demokratiya doğru gedir. 10 günün ərzində 8 nəfəri həbs edirsən, tənqidçiləri. Yaxud Human Rights Watch-u mən dedim. Nə deyir? Bütün dünyanın nüfuzlu hüquq müdafiə təşkilatı. Deyir ki, məqsədin tənqidi səsləri susturmaqdır. Budur məqsədin. Necə yəni ki, dələduzluq? Özü də baxın, görün. Heç bunu gizlətmirlər ki, quramadı. Nə ilə bunu açıq ifadə edirlər? Rəsmən məhkəmə qərarı ilə özü dələduzluqda ittiham edilmiş şəxsdən istifadə edirlər bu işdə. Fikir verin, heç gizlətməyə də çalışmırlar ki, iş saxtadır. Bundan əvvəl neçə siyasi işdə üzə duran kimi istifadə edilmiş şəxsdən istifadə edirlər. Ölkədə başqa potensial üzə duranlar da var. Biraz dəyişmək də olardı. Açıq nümayiş etdirirlər ki, biz gizlətmirik. Bax, şərləmişik və həbs edirik Tofiq Yaqublunu. Bunun mesajını verirlər. İndi biz xalq olaraq, bəs sizin mesajımız nə olmalıdır? Biz də deməliyik ki, bəli, bilirik, şərləmişsiniz, həbs eləmişsiniz. Amma bizim xalq olaraq susmaq fikrimiz yoxdur. Bizim xalq olaraq o girov götürdüyünüz mübariz insanları arxasız, köməksiz qoymaq fikrimiz yoxdur. Onlar bizim sözümüzü deyiblər, biz də sona qədər onların arxasında duracağıq. Ona görə də mən bu məhkəmədə iştirak eləyən, bu məhkəməni işıqlandıran, haqqa dayaq olan hər bir soydaşımıza minnətdarlığımı bildirirəm və bunu bugünə qədər eləməyənlərin də hamısına çağırış eləyirəm ki, siyasi məhbuslara bütün vasitələrlə dayaq olun. Sağ olun. Təşəkkür edirəm.